Bu kofe aparatı bir başqa aləmdir. Videonun sonuna qədər izləsəz test videosu çəkəcəm. Görəcəksiniz kofeni necə bir mükəmməl səviyyədə hazırlayır. İdarə etməsi belə hazır sensor düymələr vasitəsilə də hazır menyular var. Burada espresso, latte, cappuccino hamısını hazırlamaq olur. Komplektində iki cürə qəhvə səbəti var. Bir fincanlıq 2. Mən tövsiyə edirəm ki, həmişə 2 fincanlıqdan istifadə edəsiniz. Və imkan daxilində belə üyüdücüdən. İmkan yoxdursa, yəni hazır üyüdülmüş kofeni almaq olur kofe shoplardan. Bu arada maraqlananlar üçün qeyd edeyim, bu üyüdücünün özü 190 manatdır ayrıca. Amma kofeni hazırda ala bilərsiniz. Üyüdülmüş şəkildə. Yerləşdiririk yerinə. Bir də qəşəng fincanımız var, qoyuruq yerinə və işə salırıq. Kofe aparatımızın özünün satışı olacaq 255 manat. Hal-hazırda endirimdədir. 290 manat olur. Və burada süd qabısı var. Cappuccino latte hazırlamaq üçün. Belə gözəlliyə baxın. Sanki kofe yox, qaymaq tökülür aparatdan. Su qabısı da arxasında bu formada olur. Böyük su qabısı, su konteyneri var. Mən həmişə 2 dəfə istifadə edirəm. Birazdan yenə qoşa espresso düyməsini basıram kilini. Yəni burada əlavə bir qatqı yoxdur. Kofenin özüdür və penkası, qaymağı mükəmməl bir səviyyədə. Can sağlığı üçün xüsusi faydaları var. Təbii sıxılmış kofenin, bu da onun qaymağı. Profildə nömrəmiz var, WhatsApp. Nə suallarınız varsa zəng edin.